Sentyabrın 21-də Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində düşmənin növbəti təxribatı nəticəsində şəhid olan Azərbaycan ordusunun kiçik çavuşu Elşən Əli oğlu Məmmədov son mənzilə yola salınır. Biqaz xəbər verir ki, 3 övlad atası olan Elşən Tovuz rayon Qazıqulu kənd sakinidir. Vida mərasimində lentə alınan şəhidin övladının fotosunu təqdim edirik. Allah rəhmət eləsin.